Orta gün verilişi devam edir. Studiyamızın qonağı Respublika Təcili Tibbi Yardım Mərkəzinin direktor müavinin Nuridə xanım Fərzəliyeva ilə Təcili Tibbi Yardım əməkdaşlarının bugünkü fəaliyyətindən və üzləşdikləri çətinliklərdən danışacağıq. Hoş gördük Nuridə xanım. Gördük. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə. Və çox istərdik ki, məhz son vaxtlar bu sosial şəbəkələrdə yayılan bu xoşa gəlməz fikirlərə vətəndaşlar öz narazılıqlarını bildirir və bu istiqamətdə danışaq və bunlara bir aydınlıq gətirək. Ümumiyyətlə, bugün statistikaya nəzər salsaq, təcili tibbi yardım mərkəzinin əməkdaşlarının sayı nə qədərdir? Paytaxt əhalisindən danışacaq da, hər halda bugün məhz paytaxta fəaliyyət göstərən və paytaxt əhalisinin sayı nə qədərdir? Əvvəla salamlayıram hər birinizi, bizi izləyən tamaşaçıları da salamlayıram. Sualınıza cavab olaraq deyə bilərəm ki, hal-hazırda Bakı şəhər təcili yardımda 139 briqada xəttə fəaliyyət göstərir. Ümumiyyətlə, statistikaya görə Bakıda olan əhali sayı ilə xidmətdə olan briqada sayının nisbətində xeyli uyğunsuzluq vardır. Yəni, bu ayrılmış briqada sayı bir neçə illər öncə ayrılan briqada sayıdır ki, hal-hazırda bildiyimiz kimi Bakı şəhərində bir xeyli əhali məskunlaşıb. Ümumiyyətlə, hər hansı bir region üzrə ayrılan təcili yardım briqadaları qeydiyyatda olan əhalinin sayına uyğun olaraq ayrılır. Bakı şəhərində hal-hazırda təxminən 2 milyon 500 min əhali rəsmi qeydiyyatdadır, amma bir o qədər də qeyri-rəsmi qeydiyyatda yaşayan əhali var. Yəni, buradan da belə çıxır ki, qeyri-rəsmi yaşayan əhali üçün təcili yardım briqadası nəzərdə tutulmayıb. Əslində tutulub, hansı ki onların qeydiyyatı hansı bölgəyə, hansı rayonadırsa, həmin ərazilərdə onlar üçün təcili yardım briqadaları ayrılıb. Amma təbii ki, təcili yardım briqadasının əməkdaşları burada istər tibb bacıları, həkimlərdir, sürücülərdir, yenə də çağırışa gəlirlər. Baxmayaraq ki, həmin o çağırışı edən insanlar heç də paytaxt sakinləri deyil. Məsələn, rayon qeydiyyatları var, burada tələbələr var, hər halda təhsil alır və paytaxtımızda yaşayırlar. Bəli. Təcili yardım xidməti səhiyyənin elə bir xidmətidir ki, yəni o əhali şəraitdən, vəziyyətdən, məkandan asılı olmayaraq istənilən halda təcili yardım briqadası çağıra bilir və əlbəttə ki, bizim də borcumuz odur ki, gedək həmin çağırışı icra edək, yerinə yetirək. Və Nuridə xanım, mən istərdim soruşum, yəni daha çox paytaxt sakinlərini narahat edən məqam nədən ibarətdir? Bir çoxları şikayət edir ki, təcili yardım maşınları, ümumiyyətlə çağırışa həkimlər gec gəlirlər. Bunun səbəbi nədəndir? Yəni, elə olur yarım saat, 40 dəqiqə olur gecikmələr. Ümumiyyətlə, onu qeyd edim ki, son vaxtlar təcili yardıma müraciətlərin sayında xeyli artım müşahidə olunub. Bu, mən hələ son 1-2 ayın statistikasını deyə bilərəm ki, son bir ay əvvəl, indiki dövrdən bir ay əvvəl təcili yardıma, məsələn, gün ərzində 1600-1700 çağırışla müraciət olurdusa, hal-hazırda həmin çağırışların sayı artıq 3000-ə çatıb. Bunun özü də təcili yardım briqadalarının gecikməsinə səbəb olur. Digər səbəblər də vardır. Bayaq qeyd etdiyimiz kimi, deməli, briqada sayının az olması. Bundan sonra bəzi məqamlar vardır. Məsələn, Bakı şəhərində elə ərazilər vardır ki, deməli, küçələr, adsız küçələr var, nömrələnməmiş evlər var. Bax, bunlar özləri də masivləri var. Yeni yaşayış masivləri var. Həmin ərazilərdə, deməli, ünvanları tapmaq çox çətinlik çəkir təcili yardım briqadaları. Bundan sonra ən böyük qlobal problemlərimizdən biri olan tıxacları da qeyd etmək lazımdır ki, tıxaclar da təcili yardım briqadalarının hərəkətinə maneçilik törədir. Bir də Nuridə xan, biz tez-tez belə bir görüntü ilə rastlaşırıq, paylaşırlar, elə təcili yardım maşınlarının sürücüləri də paylaşır ki, necə ki, məsələn, sol zolaqla hərəkət edən təcili yardım mərkəzinin maşınları, əməkdaşları nə qədər işarə eləyirlər qarşıda gedən maşına ki, yol versinlər, amma təəssüf ki, bizim sürücülər bir qədər anlayışsız yanaşırlar bu. Bəli, bunu hamıya şamil etmək olmaz. Biz özümüz də yolda hərəkət edərkən bunun şahidi oluruq. Elə sürücülər var ki, çox anlayışla yanaşırlar və çalışırlar ki, tək təcili yardıma deyil, xüsusi nəqliyyat vasitələrinin hamısına mümkün qədər yol versinlər. Amma bəzən olur ki, bu mümkün olmur. Bəzən bizim ensiz yollarımız vardır. Tıxac zamanı, yəni mümkün olmur. Sürücü istəsə belə təcili yardım maşınına yol verə bilmir. Amma biz dəfələrlə öz çıxışlarımızda
müraciət edirik ki, yəni imkan daxilində, əgər buna şərait varsa, təcili yardım maşınına, ümumiyyətlə, bayaq qeyd etdiyim kimi, xüsusi nəqliyyat vasitələrinin hamısının... Sarışan işıqları yanarkən özləm. Bəli, mütləq yol versinlər. Məsələn, birimiz işə gedirik, işdən qayıdırıq, bilmirik ki, ailəmizdə, yaxınlarımızın ailəsində nə baş verir və o təcili yardım hansı ünvana tələsir və kimin üçün tələsir. O tələsdiyi ünvan bizim özümüzün yaxınlarımız da ola bilər. Ona görə də mümkün qədər, yəni təcili yardıma yol versələr daha yaxşı olar. Və ələl-xüsus da son vaxtlar üzləşdiyimiz bu hadisələrlə, xoşa gəlməz hadisələrlə bağlı, məsələn, partlayış baş vermişdi Binəqədi rayonunda və həmin o partlayışda xeyli sayda insan xəsarət almışdı və mən xatırlayıram ki, birinci deyildi 15 briqada çağırışa gəlib, bəli. Ondan sonra 19-a qədər çatdı bunun sayı, rəqəmlər, hansı ki maşınlar həmin hadisə yerinə gəldilər. Ümumiyyətlə, maşınların sayı necə yetirmi? Ümumiyyətlə, onu yəni, siz əslində o statistikanı dediniz, amma həkim briqada, yəni sizin o digər əməkdaşlar, felçirlər, tibbacıları və maşınların sayı. Yəni, təcili yardım briqadası, yəni tək sanitar avtomobildən ibarət deyil. Hətta belə götürək, tutaq ki, yeni sanitar avtomobilləri alınıb təbib tərəfindən, çox müasir standartlara uyğun olaraq yeni təcili yardım üçün sanitar avtomobilləri alınıb. Amma o sanitar avtomobilləri işlədəcək birinci növbədə həkim və orta tibb işçiləri lazımdır. Bu bizim yəni danılmaz belə problemlərimizdən biridir ki, hal-hazırda təcili yardımda kadr çatışmamazlığı var. Yəni, həkim çatışmamazlığı var. Tək Bakı şəhəri üzrə, bayaq mən qeyd etdim, 139 briqada var. Hansı ki, bu 139 briqada tam olsa belə xidmət üçün kifayət deyil, yetərli deyil. Hələ bu 139 briqadanın özündə də çatışmamazlıqlar var. Qeyd edim ki, məsələn, məzuniyyətə gedən işçilər olur, təhsil kurslarına gedənlər olur. Eyni zamanda haradasa 100-ə yaxın vakant yerlərimiz var. Biz çıxışlarımızda bu haradasa bir marifləndirici təhsil Təsir kimi bunu yenə mən qeyd etmək istəyirəm. Yəni, təcili yardımda niyə kadr çatışmamazlığı var? Çünki təcili yardımın işi həddindən artıq ağırdır. Mən deyərdim ki, səhiyyənin ən ağır bir sahəsidir. Çünki həkimdir, ünvanlara gedir, günün saatindən asılı olmayaraq bu gecə saatlarına da düşür, gündüz saatlarına da düşür. Məsələn, bu yaxında hava şəraiti kəskin pisləşmişdi, soyumuşdu, qar, hətta insanlar öz işləri dalınca belə gedə bilmədikləri halda təcili yardım həkimləri, ünvanlara, bəli, kimlərəsə yardım eləmək üçün gedirlər. Yəni, bu və eyni zamanda hələ o getdiyi ünvanda kimlə qarşılaşacaq, o da məlum deyil. Yəni, hər bir vətəndaş, hər bir insan eyni tərzdə təcili yardım həkiminə yanaşmır. Biz həmişə vətəndaşı başa düşürük, onları haqlı çıxartmağa çalışırıq. Çünki hər birimiz, əgər yaxın bir adamımız bir ağrı acı çəkirsə, istər-istəməz ətrafa qarşı bir aqressiyamız olur və onlar da bu aqressiyalarını ilk öncə təcili yardım həkiminin üzərinə tökürlər. Yəni, mən düşünürəm, yerinə düşər bu haqda danışmaq, amma mənim hər iki valideynim təcili yardım əməkdaşı olub, həkim olub hər ikisi də və onların sizin peşənizin, yəni həkimlərimizin, orada çalışan sizinlə birlikdə insanların həqiqətən də işi, peşəsi nə qədər çətindir bu haqda məlumatım var və burada məsələ nədən ibarətdir? Xəstələrin hamısı eynidir. Bu həkimlər üçün, çağırışa gələnlər üçün, yəni onlar heç bir ayrı seçkiliyi aparmırlar. İstər bu küçədə yaşayan səfirlər olsun, hansına ki, əminəm ki, bu çağırışlara da çox gedir sizin əməkdaşlarınız. Burada adi qızdırma, baş ağrı ilə bağlı müraciət eləyənlər də olur hər halda sizə. Ümumiyyətlə, daha çox bugün hansı xəstəliklərlə bağlı çağırışlar edilir? Bayaq mən qeyd etdim ki, bizim çağırışların sayında kəskin artım müşahidə olunur. Bunun da səbəbi son günlər mövsümü qripin və uşaqlar arasında qızılca xəstəliyinin artması ilə əlaqədar təcili yardıma müraciətlər daha çox artıb. Yəni, biz hər gün demək olar ki, daxil olan çağırışların səbəbini statistikaya nəzər yetiririk. Baxıb görürük ki, həqiqətən hərarətlə bağlı çağırışların sayı daha çoxdur. Bir də bir məqamı qeyd eləmək istəyirəm. Bəzən olur ki, bunu əlbəttə bütün vətəndaşlara şamil etmək olmaz. Bəzi vətəndaşlar təcili yardım işi ilə digər poliklinikanın, stasiyonların, acil şöbələrinin işlərini
ayırt eləyə bilmirlər. Məsələn, evdə valideyn öz uşağında hərarət müşahidə eləyirsə, birinci ilk ağlına təcili yardıma zəng etmək gəlir. Amma bildiyimiz kimi poliklinika sistemi var, yəni poliklinika sahələri var, sahə həkimləri var. Bəli. İlk öncə sahə həkiminə müraciət etməlidir. Çünki sahə həkimi bu uşağın doğulan gündən bugünə kimi bütün yəni xəstəliklərindən də bəli, hər bir şeydən xəbəri olduğu üçün ilk öncə ona müraciət etməlidir. Amma niyəsə birinci təcili yardıma müraciət etmək ağlına gəlir. Əlbəttə, bizim borcumuzdur gedib yerində yardım göstərmək və tövsiyələrimizi veririk ki, poliklinikaya da müraciət edin. Niyəsə yenə də seçim təcili yardımdır. Nuridə xanım, mən xatırlayıram ki, COVID pandemiyası dövründə hətta çağırışlar o qədər çox idi ki, ümumiyyətlə, qızdırma ilə bağlı çağırışlara heç gəlmirdi həkimlər. Həqiqətən mi bu belə idi? İndi onunla bağlı necədir vəziyyət? Məsələn, çağırışdır, deyir qızdırmam var, 38, çağırışa çıxırmı həkimlər, yoxsa? Bəli, siz gözəl vurğuladınız. Deməli, pandemiya dövründə həqiqətən vəziyyət çox acınacaqlı idi. Eyni zamanda stasionarlarda da bizim yəni xəstələri yerləşdirməklə bağlı da problemlərimiz var idi. Buna görə də bir müddət əgər əhaliyə dəfələrlə müraciət etdik ki, əgər özlərində hər hansı bir COVID-lə bağlı simptomlar hiss edərsə, birinci sahə həkiminə müraciət eləsinlər. Çünki biz artıq ağır xəstələrin stasionarlara yerləşməsi ilə daha çox məşğul idik. Çünki orada da bilirik də, ölüm faizi daha yüksək idi. Biz çalışırdıq ki, heç olmasa o ölüm faizinin qarşısını almaq üçün xəstəni stasionara daha tez yerləşdirək. Amma indi belə deyil, biz yəni belə bir müraciət yoxdur. Demək olar ki, bütün çağırışlar qəbul olunur. Amma yenə də məcburuq çağırış çox olduğuna görə çeşidləmə sisteminə əl atıq. Çeşidləmə nə deməkdir? Məsələn, eyni anda 103 çağrı mərkəzinə 30 çağırış daxil olubsa, biz onun səbəbinə baxırıq. Əlbəttə, birinci növbədə yol nəqliyyat hadisəsi varsa, biz boş briqadamızı həmin hadisəyə göndəririk. Ürək problemləridir, qıc olmalardır, hamilə qadınlardır, körpə uşaqlardır. İlk öncə bunları icra edirik. Daha sonra, məsələn, orta yaş qrupundan insandır, müraciət edir ki, hərarətim var, gəlib yardım göstərərsiniz. Yəni, boş briqada olanda biraz o məsələ sonraki plana keçir. Mən xatırlayıram, yeri gəlmişkən elə kadrlardan da görürük. Məhz bu sizin çağrı mərkəzində biz olarkən, çəkiliş apararkən, ora hətta elə bir insanlar zəng eləyirdi ki, sadəcə ünsiyyət qurmaq istəyirdilər. Yaşlı insanlar olurdu, hansısa bir psixoloji problemləri olan insanlar olurdu və xanımlar izah eləyirdi ki, siz xətti məşğul edirsiniz. Hə. Yəni, bu xətti məşğul etməyin ki, biz də rahat şəkildə çağırışları qəbul edək. Yəni, bu məqamlar da var. Buna da istərdim. Bəli, belə hallar olur. Mən deyərdim ki, əvvəllər belə hallara daha tez-tez rast gəlirdi. İndi şükürlər olsun ki, deyəsən, əhali biraz mariflənib. Bəli, olurdu. Söhbət eləmək üçün evdə təkəm, hətta saatı soruşan belə olurdu. Bir zəng üçün dəfələrlə bir dəqiqədən bir harada qaldı briqada, harada qaldı briqada bu sualları vermək üçün dəfələrlə. Biz onu başa salmağa çalışırıq ki, siz çünki təcili yardıma daxil olan zənglər optik xətlər üzərindən gəlir. Siz bir optik xətti məşğul edirsinizsə, görün neçə insan təcili yardıma düşə bilmir. Bu məsələlər var. İndi son günlər hiss edirik ki, nisbətən azalıb belə çağırışların sayı. Mən xatırlayıram ki, illər öncə hətta yalançı çağırışlarda olurdu. O küçələrdə olan avtomatlardan çağırışlar edirdilər və həkimlər həmin o çağırışa çıxarkən gəlib görürdülər ki, yox, heç bir çağırış yoxdur və geri qayıdılar. Bugün bununla bağlı vəziyyət necədir? Hər halda telefon nömrələri qeyd olunur. Siz əminəm ki, polis əməkdaşlarınla birlikdə fəaliyyət göstərirsiniz səndə. Bəli, bəli. İndi sizin qeyd etdiyiniz kimi zəng daxil olursa, avtomatik olaraq istər şəhər nömrəsi olsun, istər mobil nömrə olsun sistemə daxil olunur. Ona görə də yəqin ki, buna görə biraz o qədər risk eləmirlər. Olur bəzən hüquq mühafizə orqanlarına dəfələrlə təcili yardım liniyasını məşğul edib, hətta nalayıq ifadələr belə işlədən vətəndaşlar var ki, onlarla bağlı biz hüquq mühafizə orqanlarına müraciət eləmirlər. Olub belə hallar. Bir də Nuridə xanım, çağırışa gələrkən əslində həkim və ümumiyyətlə həkimlə bərabər çağırışa gələn insanlar, təcili yardım mərkəzinin əməkdaşları bir növ təhlükə ilə üz-üzə gəlirlər.
Yəni onlar çağırışa gələrkən açılacaq qapının arxasında onları nə gözləyir bilmirlər. Məsələn, burada içkili vəziyyətdə olan insanlar da ola bilər, narkotik vasitələri qəbul edən insanlar da ola bilər, hansı ki, hədə qorxu gələ bilərlər ki, o maddələrdən, preparatlardan istifadə olunsun. Hər halda yəqin xatırlayarsınız, belə bir hallar olubmu? Bəli, olur siz deyən kimi eyni hallar. Biz düzdür, bir neçə dəfə rast gəlib bizə, dərhal həkim məlumat verib bizim çağrı mərkəzinə, hansı ki orada növbətçi həkimlər oturur ki, günün 24 saatı həkimlərə kömək məqsədi ilə və biz həmin hadisə yerinə hüquq mühafizə orqanları əməkdaşları göndərmişik və həmin şəxs artıq nəzarətə götürülüb. Elə hallar olur ki, o ünvandan təkrar zəng gəlsə belə, çox sağ olsun hüquq mühafizə orqanları, hətta bizlə bir yerdə, həkimlə bir yerdə həmin ünvana gedib və həkimin təhlükəsizliyini təmin edib, yəni belə hallara da rast gəlirik. Günə 3000 dediniz çağırış olur. Yəni günə 3000 çağırış bu Bakı şəhəri ərazisindədir və fərqli çağırışlardır. Burada hər halda yəqin qəzalar da daxildir, faciəvi bir hallar da daxildir. Bəli, 3000 çağırışın, mən deyərdim ki, COVID pandemiyası dövründə belə bu qədər çağırış biz icra etməmişik. Hətta? Bəli, son günlər, bu bayaq qeyd etdiyim kimi mövsümü qrip bilmirəm, bəlkə də biraz simptomları ağır mı keçir və yaxud COVID vaxtından insanlarda bir panika yaranıb ki, nə olar, necə olar, biraz gecikdirərəm, sonra fəsadlar verər deyə belə bir qorxu hissi var. Əlbəttə, bu əslində yaxşı bir hissidir. Vətəndaşın özü üçün, yəni sağlamlığının öncədən qeydinə qalmaq kimi bir hissdir. Amma ki, bu bizim çağırışların sayının artmasına səbəb olur. Bunlar da müxtəlifdir. Amma bayaq qeyd etdiyim kimi, hərarətlə üstünlük təşkil edir səbəb olaraq. Digər səbəblər də var. Təziklə bağlı, ürəklə bağlı, yol nəqliyyat hadisələri, bayaq siz qeyd etdiniz, yaxın keçmişdə baş verən faciəli bir durumla bağlı. Yəni, biz də çalışırıq ki, elə hadisələrə daha tez reaksiya verək və briqadaları həmin məkana daha tez yönləndirək. Çünki burada artıq insanın ölüm-dirim mübarizəsi gedir. Yəni, saniyələrin söhbəti var ki, həmin insanı ölümün pəncəsindən qurtarmaq. Nurdə xanım, yerində onlar müayinə olunurlar və lazım gələrsə hər halda Bakı şəhər xəstəxanalarına da aparılırlar məhz sizin briqadalar tərəfindən. Bəli. Ümumiyyətlə, təcili yardım xidməti belədir. Gedir həkim ünvana, yerində müayinə edir, yardım göstərir. Deməli, ehtiyac olarsa, əgər xəstə vəziyyətdən çıxırsa, xəstəyə öz məsləhətlərini verir və poliklinikaya məlumatı ötürür ki, sizin sahədə belə bir xəstə var, məşğul ol, yəni müalicəsini davam etdirməklə sahə həkimi məşğul olsun. Amma bəzən olur ki, yardım eləyirsən, xəstə vəziyyətdən çıxmır. O zaman məcburuq biz xəstəni stasionara yerləşdirək. Demək olar ki, biz artıq neçə illərin statistikasını aparırıq ki, icra etdiyimiz çağırışların bir 10%-ni biz stasionara yerləşdiririk. Yəni, faiz etibarı ilə belədir. 3000 çağırış ediriksə, o bir 300 nəfərə yaxın insan yerində vəziyyətdən çıxmadığına görə artıq stasionara da bəli. Burada yəqin ürək xəstələri var. Bəli, ən burada çox... təzyiq xəstələri var hər halda. Bəli, bu ən çox yaşlı insanlara yaş etibarı ilə. Çünki yaşlı insanlarda xroniki xəstəliklər olur. Onların da get-gedə ağırlaşması nəticəsində artıq evdəki müalicəyə tabi olmur. Biz məcburuq ki, onu stasionara yerləşdirək ki, stasionarda müalicəsini davam elətdirsin. Nurdə xan, və sonda mən istərdim vətəndaşlara bir çağırış edəsiniz və hətta mən əminəm ki, çağırışa gedəndən sonra həkimlərə səhəri gün və yaxud axşamı günü zəng eləyən xəstələr də olur. Onlardan yenə o müalicəsini davam etdirməsini soruşurlar və hətta bu tərəfdən həkimlər kömək göstərirlər, onlarla danışırlar, halbuki heç onların o işinə daxil deyil. Yəni, vətəndaşlar hər hansısa bir çətinliklə üzləşəndə bir qədər səbrlə yanaşmalıdır. Yəni, həkimdir, insandır. Yəni, təəssüf ki, elə olur ki, onun əlindən bir çox da şey gəlmir hər halda.
Düzdür. İlk növbədə, yəni müraciətimi belə başlamaq istəyirəm ki, ilk növbədə sağlamlıqlarının qeydinə qalsınlar. Artıq xəstələnəndən sonra həkimə müraciət eləmək bu biraz gec olur. Ona görə əgər sağlamlıqlarının qeydinə qalsalar nə təcili yardıma ehtiyac olmazdı. Düzdür, əlbəttə bu qaçılmazdı, hər birimizin başına gəlir və lazım olur nə vaxtsa. Amma ən azından ağırlaşmış şəkildə təcili yardıma müraciət etməsinlər. İndi şükür Allaha icbari tibbi sığortamız çox gözəl fəaliyyət göstərir. İstənilən halda onlar sahə poliklinikalarına, stasionarlara yaxınlaşıb öz ilkin tibbi yardımlarını, müayinələrini qəbul edə bilərlər ki, bu da gələcəkdə onların vəziyyətinin ağırlaşmasına gətirib çıxarmaz. Təşəkkür edirəm və səbirlə yanaşsınlar hər halda, hər iki tərəfdə. Bəli. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyinizə görə.